Sumqayıt şəhər 1 nömrəli tam orta məktəbdə Zəfər günü ilə bağlı təşkil olunan tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Məktəblilər tərəfindən ədəb-bədi kompozisiyalar nümayiş olunub. Bugün gənclərin milli, vətənpərvər ruhda böyüdülməsi təhsil işçilərinin qarşısında duran ən mühüm vəzifələrdən biridir. Sumqayıt şəhər 1 nömrəli məktəbdə bu iş ləyaqətlə həyata keçirilir. Yetişməkdə olan gənc nəslin vətənpərvər ruhda böyüməsi üçün belə tədbirlərin təşkili əhəmiyyətlidir. Qeyd edək ki, vətənpərvərlik mövzusuna həsr olmuş tədbirin keçirilməsində əsas məqsəd bu hissləri gələcəyimiz olan uşaqlara aşılamaqdır. Onu da bildirək ki, 44 günlük vətən müharibəsində Prezident İlham Əliyev yalnız hərb meydanında müzəffər sərkərdə deyil, diplomatik cəbhədə böyük strateq nümunəsi ortaya qoyub, informasiya müharibəsində Azərbaycanın haqq səsi olub, cəsarətlə bütün təzyiqlərə sinə gərib, öz xalqı ilə vəhdətdə olan lider kimi mübarizlik rəmzinə çevrilib. Sentyabrın 27-sindən başlayan, 44 gün davam edən və işğal altındakı ərazilərimizin azad olunması ilə nəticələnən vətən müharibəsi tariximizin ən parlaq səhifəsinə, Azərbaycan xalqının iftixar və qürur mənbəyinə çevrilib. Tədbirin sonunda çıxış edən məktəbin direktoru Kəmalə Hüseynova belə tədbirdə möhtəşəm çıxışlarına görə məktəblilərə öz təşəkkürlərini bildirib. Şəmistan Fikrətli, Ramiq Abbasov, Dünya TV.